Salam dəyərli izləyicilərim. Bugün sizi Zabratdan salamlayıram. Əziz izləyicilərim, bugün sizə Zabratda ümumi 2 sot torpağın içində yerləşən 2 mərtəbəli paket qupçalı, evində torpağında qupçası var əzizlərim. 6 otaqlı bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, həyətdə gördüyünüz kimi bisetkası, həyətdə bulağı, sanuzeli, qladovkası. Əzizlərim, indi gedən evimizlə sizi tanış edim. Sizi tanış edim. Bu evimizin giriş hissəsidir. Bura qonaq otağıdır. Bura ailə yataq otağıdır. Bura bizim mətbəximiz. Bura ədəb yolu. Bura sanuzel, duş kabinası da var. Əzizlərim, evimizin sənəti paket qupçadır. Evində torpağında qupçası var. İpoteka yolu ilə mümkündür. Əzizlərim, indi gedən evimizin ikinci mərtəbəsi ilə sizi tanış edim. Evimizin qiyməti 185 min manatdır. Real alıcı ilə qiymətdə razılaşma ev yiyəsi tərəfindən olacaq. Əzizlərim, bura evimizin ikinci mərtəbəsinin giriş hissəsidir. Burada belə bir otağımız var. Bura ikinci otağımız. Yenə burada da bir otağımız var. Ümumi qeyd etdiyim kimi 6 otaqdan ibarətdir. Sənəd, paket, qupça. Əzizlərim, evin də satılma məqsədi, yəni ev külfət evidir. İkinci mərtəbədə balkona çıxış var. Sadəcə olaraq evdə adam azdır deyə görürsünüz otaqlar hamısı boş qalıb. Satıb xırda ev alacaq.